Müdafiə Nazirliyinin Şəxsi Heyət Baş İdarəsinin İdeoloji İş və Mənəvi Psixoloji Təminat İdarəsinin rəisi vəzifəsini icra edən General-Mayor Bəkir Orucov hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. Bəkir Orucovun hansı səbəbdən saxlanıldığı hələlik açıqlanmasa da, onun tərtər işi ilə bağlı şübhəli şəxs olduğu iddia edilir. Qeyd edək ki, General-Mayor Bəkir Orucov bundan əvvəl Cəmşid Naxçıvanska adına hərbi liseyin rəisi olub.